İran Prezidenti İbrahim Rəisi və onu müşayiət edən heyəti Təbrizə aparan helikopterin qalıqları 2,5 min metrli yüksəklikdə tapılıb. Bunu İranın Qızıl Aypara Cəmiyyətinin sədri Pir Hüseyin Kulivənd jurnalistlərə yeni açıqlamasında bildirib. Onun sözlərinə görə qəzaya uğrayan helikopterin tapılması əməliyyatında 2000-dən çox xilas edici iştirak edib. Kulivənd helikopter tapıldıqdan sonra əraziyə çatmaq üçün 40 dəqiqə məsafənin qət olunduğunu diqqətə çatdırıb. O həmçinin bildirib ki, göyərtədəki heyət qəzadan sonra anındaca həlak olublar. Qeyd edək ki, mayın 19-da İran Prezidenti İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahiyan, İranın Ali Dini Liderinin Təbriz üzrə nümayəndəsi Məhəmməd Əli Əl-Haşim, Şərqi Azərbaycan vilayətinin valisi Malik Rəhmətini Xudafərindən Təbrizə aparan helikopter vilayətin Vərzəqan rayonunda qəzaya uğrayıb. Qəza nəticəsində 9 nəfər həlak olub.